bu günləri həm koçluqdan, həm süni intellektin bir kombinasiyasından danışaq. İnsanları əvəz eləməyə gətirib çıxardacaq süni intellekt. Koçla müştəri arasında əvvəlcə onu deyim ki, güvən olmalıdır. Güvənim, güvənməyim qərarını necə verim? Vaxt gələcək, koçlara ehtiyac olmayacaq. Satış sahəsində nələri etməlidir ki, uğur əldə etsin? Mən də deyirlər, sən koçsan, bir dənə görüb biz bunu necə eləyək? Əvvəlcə onu qeyd edeyim ki, biz koçlar məsləhət verə bilmərik. Koçlara müraciət edənlərin çoxusu daha çox emosional insanlar. Heç Dedilər xətrinə ki, dəyimsiz kimisə? Mən heç bu sualı düşünməmişdim. İcazə verin mən gedim 1-2 gün düşünüm. İnsan beyni dəyişməyi təhlükə kimi qəbul edir. Niyə? Beyin belə formalaşıb, yumşaq yastıq salır o insanın qarşısına ki, yəni daha rahat bir pozitivlə də çalışırlar. Sözsüz ki, burada psixoloqlar bizi dinləyənlər deyəcəklər ki, çevirməyin, xahiş edirəm. Əvvəlcə onu deyim ki, Anar, mən həmişə birinci seansda deyirəm ki, mənim nə sehirli çubuğum yoxdur, nə də sehirli bir həbim yoxdur. Mənə deyirlər ki, karta baxa bilirsən. Belə bir şey də olub. Daniel Golemanın kitabı var, emosional zəka ilə bağlı. Əvvəllər çox uğurluydum, çox yaxşı pullar qazanırdım. Artıq uğur qazana bilmirəm. Bu insanın özünə olan güvəni. Motivasiya başlayır, sonra çevrilir disiplin. Yəni deyirsiniz ki, koça ehtiyacım yoxdur. Yox. Hətta olub ki, mən demişəm koç deyir, nə? Koç ailəsi. Hə, tanıyıram. Hə, tanıyıram türklər.